Məleykə xanım da. Necəsiz Məleykə xanım? Allah. Allah sizi var eləsin. Çox sağ ol. Xalqımız sizi sevir. Bilirəm. Millətimiz sizi sevir. Çox sağ ol. Sizə Allahdan uzun ömür, çox can sağlığı arzu edirəm. Sağ olun. Allah sizi var eləsin. Sağ olun. Təşəkkür. Bab, siz Saatsaz Hacı emalatxanasındasınız. Mən də istəyirəm ki, bab, bir yerdə sizə şəkil çəkdirəm. Sizə Allah ömür versin, can sağlığı versin. Öpürəm sizi, çox sağ olun ki, mənim bu saatsazıma hərdən bir gəlin. Qoymadım sənə, Musa doyunca. Gözəl, gözəl, çox sağ olun, təşəkkür edirəm. Bir daha var olun. Sağ ol qədəsiz, sağ ol qədəsiz, çox sağ olun. Söyləyiniz də aldım. Siz məni saxlayırsınız, yoxsa fikirdən ucu çoxdan gelmişler. Çok sağ olun. Ama indi görürüm ki orada şekil çektirirler, burada şekil çektirirler. Gel hanımın da o memle çekilsin. Çok sağ olun, çok sağ olun.